Ömer'e Resul Rahmetullah Aleyhi kim mesela bakmak istese 7. cilt Fetavi 553. sayfada Hüseyin bu mevzu danışır Kitab-ı İman'da 7. cilt 553. Ve sonra Şeyh buyurur Rahmetullah deyin ki kim imanı diliyle demesə yani şahadeti diliyle demesə üzürsüz üzürsüz gücü çatır bilirsə bir şey var şeyh qeyd edilir gücü çatsın bilən gücü çatır deməyə və üzür də yoxdur onun üçün demirsə ləm tənfahu ma fi qalbihi qalbindəki ona fayda verməyəcək. Yox, bayan indi bayan lazım deyil bayan, lakin o təhlidə də deyə bilər, həm də bilinəcək də. Hələ də bilinəcək. İslam dini cəmaat dini də axı. İslam dini rahibli deyil. Deyən sonra qaç dağlara orada ibadət ilə girərdi. Amma İslam dini cəmaat dinidir. Yəni bunu deyən qarışanda araya bilinəcək. Ona görə məsələn, deyəndə ki, bəzi xavaricilər tövbə eləyiblər. Deyər ki, hələ mi təsdiqləməyəm? Xavaricilər qarət. Yəni, hə, şəhs. Deyər ki, xavaricilər tövbə eləyiblər. Xavaricilər qarət o, yəsi dərcə tutma verir. Yəsi qırıq zəl tü kafir. Deməli, tövbə eləmən deyirəm ki, o saat ümumiyyində tövbəyə. Çünki onlarda təqiqə var. Onlar çünki sənə qabağında şey kafir görürlər, onu kafir demək yalan olan. Ona görə sənə belə şey baxırlar, kafir kimi. Ona görə deyə bilərlər, məsələn, söhbətdə, aa, düzdür, düzdür, ona görə münafiqli var olardı həmçinə. Təqiyyə, təqiyyə. Məsələn, danışadır, aa, düzdür, aa, düzdür, keçir ona deyə, aa, buna bu, Mursədi. Ona görə, əgər xavaric tövbə eləyibsə, bilinəcək. Bu vaxt verin, göstərəcək özün. Ona lazım deyil, bəzi qardaşlar məsələn, uyurlar nəyə, məsələn, haa, məsələn, namazda ağladı, ağladı, dəhşir mümin zar. Və ya, o, İslam üçün can yanır. Biz nə, biz İslam üçün nəyini deyil, can canmayan bizdə. Hamısı İslam üçün can yanır. Hamısı İslamın hökmlərini istəyir. Bu nə deməkdir, ya, İslam can yanır. Olsa uyma hələ şeyə, hələ uymasın sənə. Artistlər də, artistlər görmürsən, bir dənə adamdır, bir kinoda bir sifət də olur. Bir kinoda bir sifət, artistlər çoxdur. Nə deyirsə, bəlkə artistdir. Elə də o. Ona görə, qardaşlar da oraya olara. Yəni, o sana da, o sana şey eləmək olmaz. Əgər xavaric tövbə eləyibsə, batıl əqidəsindən şeytani iblisin, o bilinəcək tövbə. Tövbəsi bilinəcək. Aleyküm yani o saat söylemek olmaz. Ya şöyle Şeyh Rahmetullah Aleyh buyurur. Deyir ki Şeyh Rahmetullah eğer imanı diliyle demese şahadı zahiren yani şahadeti üzürsüz ve kudreti çata çata Şeyh Kay diliyle üzürsüz yani üzürlü demese sayılır. Kudreti çatması sayılır. Çünki şeyh qeyd edilir, dəqiq deyə şeyhin kəlmələri. Subhanallah oxuyanda, bəzən mütləq o kəlmələri qeyd edilir. Çünki xavaricilərin mürcələ şey, mövqeyi tutaq. Əgər üzürsüz, qüdrəti çatırsa, demirsə, o qəlbindəki iman Allahı tanımaq fayda verməyəcək. Çünki gücü çatan, üzürsüz, şəhadəti gətirmək şərtdir imanın səhiliyinə. İnşallah aydındır belə. Aydındır, inşallah. İnşallah. Aydın onu soruş gələr, dilə başa şöyədim o cümləni. Hə, yəni şeyh dedi ki, əgər gücü çatırsa, sözü, gücü yəni qorxma, heç kəsdə, Azxan da əşhədə, ələlə, əşhədə, bütün dünya işsin. Hə? Yəni qudurunu gücü çatırsa, yəni deməyə, qorxmursa, mədən çəkinmirsə. Qavun ibaişsə. Hə, və deyirsən, əşhədə, ələlə, əşhədə, bilən ki, mən budursan. Mədən deyirsən, amma Nəcaşi məsələ, deyə bilmirdi bunu. Yəni saydı onu, saydı onu müsəlman. Peyğəmbər isə saydı. Və
Lakin gücü çatırsan da üzürsüzdür, yani üzür de yoxdur, gittiğini bilmesin. Onda dinle demeyi imanın sihhetinə, səhiliyinə şərtdir. Şahadet. Necəsin Müsəlman Allah'ın Peygamber sana təsdiq edilir. Ha. İndi bəlkə biz kafir sayılır, təhqiq qalbimiz, təhqiq edilir ona o necə müamilə olmalıdır. Ama o qalbim Necəsin hükümündür, biz bilmirik. Biz zahirən götürürük, zahirən. Zahirən, bax. Ona da Ömer Ali Xattab deyir. Soruşlar Ömer Ali Xattabdan bu sualı. Dedi ki, biz zahirən götürəcəyik. Zahirən, əgər əməl və əgər küfür, zat danışıqdırsa, hər şey küfürdürsə, köfürə hüküm verəcək küfürə. Yox, əgər əməl, əgər zahirən müsəlmansa, hüküm verəcək müsəlman kimi müamilə. Burası Allah götürdə sonra, gəldi mi? O bizliyi döyür. Hədəmək, öləndən sonra, ki, deyir ki, çünki Ömer Ali Xattab deyir axı, deyir, vəh gəlirdi, biz bilirdik. Yəni ki, vəh deyəməm, o yana zahirən götürəcəyik. Ondan necə şey tutar ki, qüdrətli nəyə görə çatılmalıdır? Deyə bilmədi də, deyə bilmədi. Xristiyanlıq mı bu? Üzürlü ələbə bu idi. Çünki ətrafımız kafirlər idi, küfür hökuməti idi. Hə. Və həmçinin öldürə bilərdilər zahat, ona görə demədi. İndi məsələn, indi. Məsələn, lab indi də. İndi tutaq ki, bir ələn misalmanın hökuməti, hakimi çıxsa desə ki, mən şəriəti tətbiq edəcəm, onu göstərəcək ərdən. Yaxsı, hə. Hirakl. Hirakl da ixtilaf ediblər, müsəlmandır yoxsa yox. Bir xristiyan ki, kolor qatırır. Hə, o Necaş kim olmadı. Lakin var belə rəy bəzi alimlərdən ki, qəbul edib. Çünki orada bəzi sözləri işlətdi o. Hirakl. Hə, bəzi müsəlmanlar, bəzi daha doğrusu alimlər, müsəlman alimləri, dedilər ki, gör ki, o qəbul edib, Allah bilir. Allah bilir. Allah bilir, ha. Demirik, yanmış o. Dəyişirsə, o qalxmır, dəyişir, o dəyişirdir, Allah. Ha, ha, yox, biraz ixtilaf. Nəcaşı, şək yoxdur. Qaşlı, o əyanları, bu çıxlı, saraydan çıxmaq istəyəndə o ilə bir çıxar. Bu qorxusundan sənin... Bu qorxusundan, yox, da ixtilafdır onda. Demirik, yanmış onda. Nəcaşı əməllərini göstərmədi. Qəlbi ilə idi. Hiraqlə, Allah bilməm deyik. Allah bilir, hə, dedi o müəyyən şeylər orada, yanmış onda Allah bilir. Yaxşı, bu sözü Şeyxülislam Sarimül Məslul kitabında 3-cü cild 974-cü səhifə. Sarimül Məslul, Fişatimül Rasul, Peyğəmbər sahəsində söyməyə barədə hökmü 3 cild kitab yazmış Şeyxülislam. 3 cild, 3 cild də. Dəryadır elmə şeyx. Vallahi, ərəb dili öyrən Şeyx Ruslanın kitablarını oxumaq üçün. Oxuyanda ləzzət alacaqsan. Vallahi faydalar namısın. Adı nə idi? Sarı Ölməsqul. Rusça bir kitabını oxumaq üçün. Çəkdiyində şey. Yox, yox. Birinci problem isə nə dedi? Tərcümə, qardaşlar, tərcümə ərəb dili öyrənir. Tərcümə, tərcümələr, məsələn, Ünlamı qardaş da işləyib yani, kitabın üstə, məsələn, var idi bu kitab burada, xurabə bıraxmışdı özdə. Yəni, xətalar dolu idi. Əşəkdən olur. Təhqiq elədilər, işləyiblər üstə qardaşlar, nə olur xəta çıxıb? Şeyx tərcümə nəmsində var. Hə, ona görə... Tərcümələr bu türkçə zəbunu... Hə, o xəta, məsələn, birinci özə türkçə tərcümə laf dəhşətdir. Qurabı birinci türkçədir. Hə, hə, o kitab var idi. Türkçə xətalar doludur. Bu qutuyanın üçün hazır olur. Hə, dedi ki, biraz qeyd eləmiş, hə? Hə, lab belə kitablardır, lab Azərbaycan kitabları var, rütça. Məsələn, alıb indi təhqiq edirlər, oturlar, ta cümlənə oxuyurlar, məsələn, ərəbcə, orijinalla, görən ərə xətalar var. Məsələn, qabaq, o, xüsusən Azərbaycanca o tərcümə olan kitablar var, hə, o vaxt ki. Elə şəkşünaslar eləyib. Şəkşünas da, ərəb dili bilmək kifayət deyil. Gəlir şəriyyəti də biləsə, əqidəni, ki, düzgün o cümləyin tərcümə eləyəsən.
Allah razı olsun, Ramil orada, ben ki Ramil, o kardeşler de Ramil'le bir yerde, onlar işleyirler bu işte. Türkçe. Allah razı olsun, yani indi bir tane de kitap çıkacak, Kur'an ise başa düşmeye Cemil Zeynun'un. Allah razı olsun. Allah Allah, deyir oxuduq Türkçe xəta doludur. Həmçinin, original, original lazım, ərəbdir, ərəbdir, kardır. Hə, Sabir Məslur 3-cü cil 974-cü səhifə. Görün, şeyx nə deyir? Rahmetullah aleyhi. Şeyx deyir ki, rahmetullah aleyhi, və kənə fil qalb fələ buddan yuthar. Fələ buddan yuthar. Əgər qəlbdə iman varsa, mütləq görsənməlidir. Bir şey seçsəyiz, iman doşa pakazar. Abizatla on rəyvitsə. Dildə, əməlində, aydındır, gör nədir? Və məkənə fil qalbi fələ buddan yuthar. Mucibuhu aləl cəvarih. Öz əzalarını göstərməlidir, dildə, cəvarih deyəndə dildə başqa əzalar həmçinin. Və idə ləm yəməl, dəllə alə ədəmihi. Əgər əməlində göstərməsə, dəlildir ki, imanı yoxdur qəlbində. Yəni, şeyx. Və ya zəifdir. İman zəifdir. Şeyx, şeyx dəqiqdir ya. Və mə kənə fil qəlbi fələ buddan yəlhar. Əgər qəlbdə olan mütləq görsənməlidir. Mucib hal əl-cəvarik, öz əzalarında dil və əzalar girir bura. Və idə ləm yəməl, əgər əzalar göstərməsə, dəllə alə ədəmini, dəlildir ki, o qəlbində yoxdur, iman və ya zəifdir. Çox öyrək olsa, dil dələdir. Dələdir. Ya yoxdur, ya da zəifdir. Şey, qoruş kəb bir şeydir. Rusça problem var, Rusça itəki yaşıyor, yani məqul. Niyə? Yox, vaxt çadır təcrübələn şey. Yəni, on da var, yəsli. Tez deyək, tez, haradadır bu? 7-ci cil, Fətavi, 7-ci cil. Fətavi, 7-ci cil. Səhifə 644. 644. Hə? Onlar təhlil yox. Onlar inaddır, onlar cahildirlər. Səfih. Lazım deyil, biz onları danışırıq. Biz deyirik, Şalbani deyir ki, biz onları söyləmirik. Biz kimlər ki, şübhədədir, onları söylədik, deyirik. Və kim də şübhədə deyil, daha da dəyiləşdirmək üçün. Yoxsa olan şərəfdir, olan kimi çağırır, olan getsin oyna. Biz fəqət şeyx deyir ki, biz onları çağırmıyor. Eğer onları deyil, qəbul eləmişsin, biz onların nə səfəyədəsi var biz onları çağırmıyor. Biz onları çağırmıyor, əslə onları lazım deyil çağırmıyor. Aydın deyil. Bəli, biz cavab edirik, kim edirik, şeyx deyir ki, rahmetullah aleyhi, deyir ki, bu şübhədir. Aydın deyil. Bir də, onlar ki, şübhədədir, onların yəqinlərini möhkəmləndirmək üçün, minhəclər.